özünü sevgi heç bir zaman başqalarını sevməyinə zidd ola bilməz. Sən sadəcə olaraq özünə sevginin nə olduğunu anlamamısan. Mən biz necə deyirəm, öz qədrini bilmək. Bax, özünə sevgi öz qədrini bilmək. Yəni şəxsiyyət kimi özümün yerini bilirəm, dəyərimi bilirəm, öz məqamımı bilirəm. Nəticədə özümü bağışlamağı da bacarıram. Mən bəzən səhvlər eləyirəm. Əgər mən öz qədrimi bilirəmsə, öz sevgim varsa, mən keçmişlə yaşamayacağam. Səhvlərə görə özümə qarşı amansız olmayacağam. Amansız o adam olur ki, özünü layiqincə sevmir. Özünü sevgidə özünə hörmət var. Bu özünü sevgi mənim övladıma da sirayət eləyəcək. Mən onlara da dəyər verəcəm. Çünki bu özünü sevgidə mən mərkəzlilik yoxdur. Həqiqi özünü sevgidə. Ətrafımda olan insanlara da istəyəcəm yaxşılıq eləyim. Çünki yaxşılığı özümə layiq bilirəm. Pisliyi mən özümə yaraşdırmayacağam. Çirkin iş mənə uyğun deyil. Az işlər mənə uyğun deyil. Mən böyük zirvələrdə olmalıyam. Mən göydə uçan bir quş olmalıyam. Çünki mən sürünənlərdən olmaq istəmirəm. Bir insan öz dəyərini bilirsə, bu heç bir zaman aza qane olmayacaq. Bəli. Və eyni zamanda hamının da dəstək vermək istəyəcək. Böyük bir ağa adamı təsəvvür eləyin. Samballı adam. İnsanlara nisbətdə necə olar? Fədakar olar, kəramət sahibi olar, bəli, hamıya dəstək tutar. Cılız adam ancaq deyir mən. Egoist insan içində böyük boşluq hiss edən adamdır. Egoistin içi boşdur. Orada nə sevgi var, orada heç nə yoxdur və o boşluğu doldurmaq istəyir. Bu mənim üçün boşdursa, mən hər şeyi ora yükləmək, yığmaq istəyəcəm. Mən əgər dolu insanamsa, mənim o pula, o şeyə elə bir bağlılığım yoxdur. Mən öz səviyyəmi o manatlar həddində görmürəm. Mən öz dəyərimi insanların gözündə olan o sevgidə görürəm. Kiməsə yaxşılıq eləyirəm. Heç təşəkkür eləməsin. Ancaq o yaxşılığı özümə layiq bildiyimə görə eləyirəm. Özünə sevgi Allaha sevginin müqəddiməsidir. İnsan özünü sevsə, okeanı sevmiş olur. Okeanın içində də bütün dalğalar var. Mövlananın belə bir beyti var. Vətəndən uzaq düşən bir gün o vətənə qayıtmaq üçün bir yol axtaracaq və o vətən əslində o mənəvi vətəndir, okeandır. Hamı okeana qovuşmaq istəyir.